Bir vaxtlar bu torpağın daşında tarix yazılmışdı. Məscidlərin azanı səhərləri oyadardı. Kitabların qoxusu evlərdən əskik olmazdı. Böyüklərin sözü qanun, kiçiklərin hörməti adət idi. Bir vaxtlar qız qalası susaraq danışardı. Küləklər içəri şəhərin küçələrini dolaşardı. Karvan yolları keçərdi bu torpaqlardan. Əsrlərin izi qalardı qədim divarlardan. Məscidlərin minarəsi ucalardı göylərə. İnsanlar dua edərdi sabahın xeyrinə. İslam sevgisi yaşayardı ürəklərdə. Mərhəmət, vicdan olardı hər kəsin dilində. Babalar danışardı keçmiş günlərdən. Nənələr nağıl deyərdi uzun gecələrdən. Bir ailə bir süfrə başında yığışardı. Çörək bölüşmək ən böyük sərvət sayılardı. Bir vaxtlar başqa idi bu dünya. Sevgi vardı hər evdə, hər ocaqda. Tariximiz, dinimiz, dəyərlərimizlə yaşayır o günlər ürəklərimizdə. Bir vaxtlar gülüşlər daha səmimiydi. Dostluqlar daha möhkəm idi. İndi xatirələrdə qalan o illər bizim ən gözəl sərvətimizdir. Nizami Hikmət yazdı əsrlərə qalan. Füzuli eşqi saldı könüllərə yanan. Sabir həqiqəti dedi çəkinmədən. Cavid azadlıq yazdı ürəkdən gələn. Vurğun vətən dedi şeirə çevrildi. Bəxtiyarın misraları dillərdə gəzdi. Mirzə Cəlil xalqın dərdini yazdı. Sözlə millətinə güzgü yarattı. Onların qələmi bir məktəb oldu. Millətin yoluna işıq saçan yol oldu. Kitablar sadəcə səhifə deyildi. Bir xalqın keçmişi gələcəyi oldu. O xancı illərin mahnıları səslənirdi. Kasetlərin səsi hər evdən gəlirdi. Televizor qarşısında ailə yığışardı. Bir proqram üçün hamı gözləyərdi. Uşaqlar küçələrdə axşama qədər qaçardı oynarı yorulmadan səhərdən. Telefon yox idi hər kəsin əlində. Xoşbəxtlik gizlənmişdi sadə günlərdə. Qonşular qapı döymədən gələrdi. Bir stəkan çayla saatlarla oturardı. Sevincdə bölüşülərdi, dərddə İnsan insanın yanında olardı hər yerdə. Bir vaxtlar başqa idi bu dünya. Sevgi vardı hər evdə, hər ocaqda. Tariximiz, dinimiz, dəyərlərimizlə yaşayır o günlər ürəklərimizdə.
Değişip zamanın axarı, sürətlənib həyatın yolları. Amma unutmuruq keçmişimizi, çünkü orada yatır kimliğimizin yarısı. Tarixir abidələr, dərişir yenə, geçmişten gelen sesleri dinle. Şairlerin, yazıçıların koyduğu izler, Azerbaycan yaşayır gururla, şerefle. Bir vaxtlar belki geri qayıtmaz o iller, ama yaşayacak hatireler, yaşayacak kitaplarda, mahnılarda, yaşayacak üreşerde. Bir vaxt